Gözəl bir həyət evi göstərəcəm. Evin arxasında olan ərazisidir. Evin yanına keçmək də olur. Bu da evin qabaq tərəfidir. Evin üz görünüşü. Evimiz tam kupçalıdır. Masazır qəsəbəsində yerləşir. 73 min manata. Bu da əl qapısıdır. Həyətində burada oturub durmağa yer var. Arxasında biraz da ərazisi var. Zirzəmisi də var. Yerdən kürsülü bir ev. Tam kupçalı 73 min manat. Gördüyünüz kimi təmiri göz qabağındadır. Nağd satılır, endirim olunacaq. Burada bizim belə bir gözəl qonaq otağımız var. Qonaq otağının pəncərəsi öz həyətinə baxır, kombisi də var. Ev hazırdır. Al, köç, yaşa. Qiymət 73 min manat. Real müştəriyə endirim olunacaq evə baxdıqdan sonra. Bu da mətbəxidir. Mebel gördüyünüz kimi yenidir. Evdə demək olar ki, yaşayış olmayıb. Sadəcə bugünkü gün bəzi səbəblərdən satışa qoyulub. Səbəblər odur ki, ev sahibinə şəhərdə ev almaq məcburiyyətindədir. Bu da hamam otağıdır. Burada bizdə birinci yataq otağıdır. Pəncərəsi bir qədər əvvəl videonun əvvəlində göstərdim, həyətinə baxır. Ev işıqlı evdir, təmiri gözəldir və ən əsası odur ki, kupçalıdır. Endirim bir daha deyim olacaq. 73 min manat, Masazır qəsəbəsi, Yeni 6 nömrəli məktəb tərəfdə yerləşir.